Məən Qurbanov Suray Əyəqsəbət oldu. Bəldələri -tis, 80-ci saatda qəsəbədə qallam. Şəhət evladıyam. Bunlarla nisbətən müraciət edim cənab prezidentə. Mehriban xanımə deyir. Xahiş edirəm prezidentimdən, mehriban xanımından mənim uşağım özüm şəkər xəstəsiyəm, şəhid ailəsiyəm. Virus xəstəyə düşəndən əlldim. Onu qəbul edəyəsiniz, ona kömək edəyəsiniz. Buradan yenə müraciət edirəm Prezidentin köməkçisindən, Kiməd Hacıyevdən. Prezident aparatından ki, bizə kömək etdirəsiniz. Gedirik zərifələvada gözbandın içinə. Aygün Hümbətbəyli tibb birəyi saхта yazı verir. Səbəbinə həkim, tibb birəyi saхта yazı verir. Onların arxasında kimdir o ki, onlar birəyi arxeyəndirub, cəmiata incidirlər, şahid alərinə incidirlər. Bu munda nəisədir müraciət edirəm ki, cənab prezident kömək eləyin. Xəstə anamdır. Mə, mən xəstəxanaya bağraram. Kimə ölkədə müraciət eləyək? Ki Səbri Həkim öz başına başalib gedir. Səbri Həkim Ağün Hümbətbəyli eş kimi vejonaldır. Prezidentə saymır. Bax, prezidentin məktubuna gedib prezident saymır. Meyrəb Xanım saymır. Prezidentin onların məktubuna gedirik. Bax bu da ərzədir. Prezidentə yazdır gedirik. Bunla nə üçün də müraciət edirik ki, cənab prezident, Meyrəb xanım bizə köməkdarılıq eləyin. Prezidentə barətində deyir müraciət edir ki, bizə köməkdarılıq edin. Mənim anam şəkər anam var. Mən ona baxıram. Özüm də gözüm zəif görür. Artıq dərəcədə xahiş eləyirəm ki, mənim balamın bu səsinə səs verib kömək eləyəsiniz. Cira təcili xahiş edirəm ki, videonu bəyənin, paylaşın ki bütün yerə gətsin satsın. Prezident ofisindən burdan müraciət edirlər. Yenə də ki, bax bu kanallardan bizim nömrəmizi tapsınlar. Bizim təm nə var? Loqo kanalın din nömrəsindən tapsınlar. Bizə köməkdarıq eləsinlər ki, orada özü Cərbəylivand da gözün başının başında özbaşına başa gedir. Bilmirəm bu da nə səbəbdən buradadır. Onların arxasında kimsə durur ki, deyəndə bunlar belə özbaşınağə də bu day-dayı kimsə var. Ki yoxsa belə eləməzdi. Ki yoxsa prezidentin məhkəməyə gəlsə məhkəməni saymırlar. Özbaşına belə bu yerdə özbaşına olmaz. Bir baş məhkəmədə burdadır. Cəra prezidentin məhkəməyə gedirib saymırlar. Ağzına məhkəməyə gedəndə ağzına gözün bundan nəyisə omurlar olsun ki, nəsiz bilmirəm də. Cana Prezidentin məktubuna gedir. Cərfəhrəvanda gözbasa bizi saymırlar. Öz başlarına da rus dilində danışırlar. Aygün Hümbət bəyli rus dilində danışıb ora gedənlər yaxşı bilir ki, mən nə deyirəm. Rus dilində bir-birinə danışırlar, da orada tibb biray yalanı saxta yazı verirlər. Çıxsınlar bura ki, etiraf eləsinlər. Ya çıxsa desin boğlan yalan danışır. Çıxsınlar etiraf eləsinlər. Ya çıxsınlar desinlər ki, bunlar belədir. Kimə vuracaqdı deyə də bu ölkədən? Şəkər anam xəstə anam var, ona baxıram mən. Öz Özü gedib sağ götürdü mənim görmür demək olar ki. Müraciət edilib budan yenə cənab bir şəhət yoldaşıdır. Müraciət edilib cəna prezidentə. Meymərxanan müraciət edilib. Görək nə nə olacaq. Qibuz səbinlə həkim Ağün Hümbətbəyli Zərfərov adından özəlləşdiriliblər. Xahiş edirəm sizdən ki, bu videonu bəyənin, paylaşın ki, gəlsin çansın onlara ki, kömək eləsinlər. Də bu vəydədən arzu olmaz. Sənət dəzidir. Xahiş edirəm ki, bəyənin, paylaşın.